Salam, 7-ci sinif biologiya 2-ci hissədən fiziki sağlamlıq mövzusuna baxaq. Burada insan sağlamlığına təsir göstərən amillərin haqqında məlumat verilir, diaqramda göstərilir. Bu amillər 4 əsas qrupda birləşdirilir. Birinci tip və səhiyyə ilə bağlı olan amillərdir ki, bax bu 10% təşkil edir. Bura tibb xidmətlərinin tezliyi və keyfiyyəti aiddir. İkinci, ətraf mühit amilləri bildiyimiz kimi canlı orqanizmlər mühitdən tədric olunmuş şəkildə yaşamırlar və mühit amilləri orqanizmə təsir göstərir. Odur ki, ətraf mühit amilləri bura adətən ekoloji mühit və təhlükəsizlik xidmətlərə aiddir. 20% təşkil edir. Sonra isə irsiyyət. İrsiyyət bildiyiniz kimi insan orqanizminin nəsildən nəslə keçən öz fiziki və psixi xüsusiyyətləri hesab olunur ki, bu da 10% təşkil edir, gördüyünüz kimi. Növbəti 4-cü amil isə həyat tərzidir, bu isə 60% təşkil edir. İnsanın əsasən gündəlik həyatına yönəlmiş bioloji, sosial və emosional ehtiyaclarına uyğun yaşayış forması hesab olunur. Burada açar sözlər verilibdir. Birincidə soruşulur həyat tərzi. Həyat tərzi qeyd eləyək ki, insanın əsasən gündəlik həyatına yönəlmiş bioloji, sosial və emosional ehtiyaclarına uyğun yaşayış forması hesab olunur. Qida piramidası qida maddələrinin düzgün seçilməsi üsullarından biridir. Qida rasionu isə gün ərzində ehtiyac duyduğu hər bir qida növünün miqdarı hesab olunur. Sizcə sağlamlıq nədir? Sağlamlıq həm fiziki cəhətdən olmalıdır, həm də psixoloji cəhətdən olmalıdır. Fiziki cəhətdən sağlamlığa adətən fiziki fəallıq sahəsində əldə olunur, həm də psixi sağlamlıq ona öz növbəsində müəyyən şərait yaratmış olur. Necə düşünürsünüz? Sağlam həyat tərzi anlayışına nələri aid etmək olar? Sağlam həyat tərzi anlayışlarına qidalanmanın necə təşkil olunması, idmanla necə məşğul olma, asudə vaxtlarını necə təşkil eləmək, zərərli vərdişləri varmı, yoxmu, onlardan necə uzaq durmaq lazımdır, onun yollarını öyrədir. İnsan normal fəaliyyət göstərməsi üçün ən başlıca amil onun sağlamlığıdır. Sağlam insan dedikdə adətən təkcə onun fiziki deyil, həm də mental sağlamlığı nəzərdə tutulur. Mental sağlamlıq davam edən bir yetkinləşmə müddəti hesab oluna bilər. Sağlam həyat tərzi insan orqanizmində gedən patoloji proseslərin qarşısının alınması, sağlamlığın qorunması, yaxşılaşdırılması məqsədi ilə həyata keçirilən davranışlardır. Fəaliyyətə baxaq. Burada təqdim olunan cədvələ əsasən sağlam həyat tərzi keçirən insan, qeyri-sağlam həyat tərzi keçirən insan verilibdir. Cədvəlin müəyyən sahələrində soruşulur necə qidalanır. Bildiyiniz kimi sağlam həyat tərzi keçirən insanlar həm qida rasionuna, həm də qida piramidasına diqqət eləyir və qidalanmanı ona uyğun olaraq təşkil etmiş olur. Qeyri-sağlam həyat tərzi keçirənlər isə əksinə necə gəldi, nətər gəldi, ya az, ya çox, lazımlı, lazımsız qidalardan istifadə edirlər. Odur ki, onlarda gec-tez müəyyən xəstəliklər üzə çıxır. İdmanla məşğul olurmu? Sağlam həyat tərzi keçirən insanlar gündəlik idman məşqlərini, gimnastikanı və yaxud da ki, fəal həyat tərzini həyata keçirirlər. Qeyri-sağlam həyat tərzi keçirənlər isə bunun əksinə fəaliyyət göstərirlər. Asudə vaxtını necə keçirir dedikdə, sağlam həyat tərzi keçirən insanlar asudə vaxtlarında gəzintilərdir, yüngül idman oyunları və yaxud da ki, həyatyanı sahədə yüngül bitkilərə, heyvanlara qulluq etmədir. Bu cür təşkil edirlər. Zərərli vərdişləri varmı? Zərərli vərdişlər adətən sağlam həyat tərzi keçirən insanlarda olmur.
Amma qeyri-sağlam həyat tərzi keçirən insanlar asudə vaxtlarını da düzgün qurmurlar, həmçində onlarda zərərli vərdişlər ola bilər. Narkotikdən istifadə, yaxud aludəçilik və yaxud alkoqoldan istifadə və yaxud nikotindən, siqaretdən istifadə onlarda olur ki, odur ki, onlar qeyri-sağlam həyat tərzi keçirirlər. Müzakirə edin. Sizcə həyat tərzini xarakterizə etmək üçün niyə məhz bu meyarlar seçilib? Bildiyiniz kimi sağlam həyat tərzi həyata keçirmək üçün qeyd elədi ki, onun həm bioloji, həm psixoloji, həm sosioloji cəhətdən gündəlik sağlamlığını həm qorumalıdır, həm möhkəmləndirməlidir, həm də patoloji xəstəliklərdən uzaq durmağı bacarmalıdır. Ona görə də bu meyarlar seçilibdir burada. Adətən bildiyiniz kimi düzgün qidalanma, idmanla məşğul olma, asudə vaxtın düzgün təşkili, zərərli vərdişlərdən uzaq durma sağlamlığın əsasını təşkil eləyir. Sonra müzakirə edəndə soruşulur, ikinci necə düşünürsünüz? Həyat tərzini xarakterizə etmək üçün daha hansı göstəriciləri əlavə edilə bilər? Mən deyərdim ki, bax bu göstəricilərə əlavə olaraq gündəlik yuxu rejiminin düzgün qurulması və yaxud təşkili və yaxud da ki, lazımi vaxtda, yəni gec olmayaraq yatmaq, hər gün eyni vaxtda yatmaq, eyni vaxtda durmaq da sağlam həyat tərzi keçirmək üçün əsas şərt ola bilər. Fiziki fəaliyyət bildiyimiz kimi aktiv olmaqdır. Qeyd eləmişdik keçən dəfə ki, yetkin adamlar gün ərzində nə qədər addımlamalıdır ki, onların orqanizmləri möhkəm olsun və yaxud sağlamlığı möhkəm olsun. Bax, burada diaqram verilibdir, fiziki fəallıq piramidası. Bax, gördüyünüz kimi hər gün yüngül gəzintilər, yüngül gəzintilərdən başqa yüngül oyunlar keçirmək olar. Həftədə 2-3 dəfə idman məşqləri olar. Həftədə 2-3 dəfə, bax belə alpinistlər, sonra buzda sürüşmələr, bunlar bir qədər ağır idman oyunları hesab olunur. Bundan istifadə eləmək olar. Bundan da ən az isə elektron vasitələrdən, kompüterdən, telefonlardan, internet şəbəkələrindən az istifadə eləmək sağlamlığa müsbət təsir göstərə bilər. Bildiyiniz kimi fiziki fəallıq zamanı burada adətən səhər idmanıdır, qaçışdır, üzgüçülükdür, hərəkətli oyunlardır, gəzintilərdir. Dedim ki, bunlar vacib şərtlərdir. Bildiyiniz kimi fiziki aktiv olanda qan damar sisteminin fəaliyyəti yaxşılaşır, əzəllərə daha çox qidalı maddələr, oksigen daşınır və yaxud da ki, beyin də daha yaxşı qidalanır, oksigenlə təmin olunur. Bu da öz növbəsində həm də sağlamlığa, həm də əzəllərin yaxşı inkişaf etməsinə səbəb olur. Hərəkət çatışmamazlığında isə bunun əksinə olaraq insanlar əziyyət çəkirlər. Oturaq həyat tərzi ürəyin, qan damarın, sinir sisteminin işində çatışmamazlıqlara səbəb olur. Oksigenə tələbat ödənilmir və orqanlarda pozğuntular meydana çıxır. Düzgün qidalanma və qida rasionu bildiyiniz kimi düzgün qidalanma da sağlamlığa çox vacib təsir edən amil hesab olunur. Bunun üçün hər gün qida rasionuna fikir vermək lazımdır. Gün ərzində ehtiyac duyduğu hər bir qidadan və onun növündən müəyyən miqdarda deməli istifadə eləmək lazımdır. Bildiyimiz kimi insanlar fəaliyyət göstərən zamanı enerji sərf eləyirlər. Bu qidanın ödənilir. Bildiyimiz kimi qidanın tərkibində qidalı maddələr, zülallar, yağlar, karbohidratlar, həmçinin su və mineral duzlar olur ki, orqanizmdə hər gün bunlara tələbatı var. Bu da insanların fəaliyyətindən asılı olaraq gündəlik enerji ayrı-ayrı insanlarda eyni deyil və yaxud körpə yaşlarda uşaq vaxtı bildiyiniz kimi uşaqların qidaya olan ehtiyacları daha çox olur. Çünki onlar böyümək üçün enerji ilə təmin olunmalıdır və yaxud ağır işdə işləyənlər də həminki kimi
ağır fiziki iş görənlərin də enerji, qidalı maddələrinə daha çox ehtiyacları olur. Bildiyiniz kimi, deməli bu kilokalori ilə ifadə olunur. Qidadan aldığımız enerji gün ərzində sərf olunan enerjinin əvəzini ödəməlidir. Belə olarsa, deməli, orqanizm daha sağlam, daha yaxşı fəaliyyət göstərəcəkdir. Ola bilər ki, ağır iş görsünlər, enerji çox sərf olunsun, əvəzində isə qida maddələri az qəbul olunsun. Bu orqanizmdə yenə də fəsadlara, arıqlamağa və s. gətirib çıxaracaqdır. Həddindən artıq çoxlu qidalı maddələri yemək, oturaq həyat tərzi keçirmək isə çəkinin artmasına səbəb olur ki, bu da yenə orqanizm üçün patoloji hal hesab olunur. Burada gördüyümüz şəkildə, təsvirdə verilibdir. Ətin və yumurtanın tərkibində bildiyiniz kimi zülallar olur. Orqanizmdə gedən bir çox proseslərdə zülalların rolu böyükdür. O, müxtəlif orqanizmin həm böyüməsinə, həm o cümlədən əzələ toxumasının inkişafına köməklik göstərir. Bundan başqa çörəyin tərkibində bildiyiniz kimi karbohidrat çox olur. Karbohidrat da əsas enerji mənbəyi hesab olunur. Deməli, orqanizm üçün və yaxud qida rasionumuzda pendir və yağ, bu kimi qida məhsullarından da istifadə olunur ki, yağlar enerji toplamağa, bədənin isti saxlanmağına köməklik göstərir və bizim qida rasionumuza həm də meyvə və tərəvəzlər daxildir ki, meyvə və tərəvəzlər həm mineral maddələrinə, həm vitaminlərlə zəngindir. Ona görə də vitamin və minerallar orqanizmdə bildiyiniz kimi həm tənzimləyici rol oynayır, həm böyüməsini, həm normal inkişaf və sağlam olmanı təmin edir. Bu qədər, sağ olun, qalanları isə növbəti dərsimizdə.